Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Binə qəsəbəsi İmam Həsən Məscid küçəsində bir dənə şəxsi tikili ev sizə təqdim edirəm, yaşayışlı evdir. Qonaq otağı, mətbəxi, bir yandan istipo oldu. Qəşəng, ot kimi istidir. Mətbəxi, pəncərələr hamısı bahalı pəncərədir. Ayaq yolusu. Bir otaq, bir yataq otağı, yəni bütün tərəflərdə açıqdır gördüyünüz kimi. Bu da ailə otağı, geniş bir otaqdır. Bu da evimizin çöl hissəsi. Dövlət suyu, qazı, işığı hamısı var. Şəxsi yaşayışlı evdir. Bura çöl üçün nəzərdə tutulur. Bura qalıb, bura podval qapısı qoyulacaq, bir də həyətin darvazası qoyulacaq. Kombiya kimi hamısı var. Bütün böyrü başı da gördüyünüz kimi boya boy açıqdır. Qiymət 60 min manat. Reallıq olsa endirim olacaq.